2019-cu ilin əvvəlindən bu günə qədər ölkədə 9 ana ölüm hadisəsi baş verib. Respublika Perinatal Mərkəzinin direktoru Sevinç Məmmədovanın sözlərinə görə, ana ölümlərinin əsas səbəbi beyin xəstəlikləri, ürək çatışmazlığı faktı, ağciyərin iki tərəfli pnevmoniyası, zahılıq dövründə müşahidə edilən qanaxma və anestezioloji qüsurdur. Bunun əsasında cəzalandırılanlar da olub, işdən azad olunanlar və ciddi töhmət alanlar da var. Əsasən rayonlarda ağır xəsarətlər daha çox olur. Bu il 40-dan artıq kritik vəziyyətdə olan hamilələr olub ki, son məqamda müraciət ediblər və Bakıdan yardım gedib kritik vəziyyətdən çıxarılıb.